Hansı sahədə olursa olsun, böyük uğurların açarı peşəkarlıqdır. Haqqında danışacağım Gülnar İsayeva da qabiliyyətli, istedadlı, işində peşəkarlığı ilə seçilənlərdəndir. Peşəsinin vurğunudur. Artıq nə az, nə çox, düz 9 ildir ki, nə işini dəyişib, nə də iş yoldaşlarını. O iş həyatında mayor rütbəsinə qədər yüksəlib. Azərbaycan Dövlət İqtisad Universitetini bitirən müsahibim ali məktəbdən dərhal sonra dövlət vergi müfəttişi kimi fəaliyyətə başlayıb. 2017-ci ildən isə şöbə rəisi kimi işini davam etdirib. İlk iş yerimdi vergi sistemi və ilk baş idarəmdi vergi siyasəti baş idarəsidir. Heç yəni belə deyək nazirlik xidmət daxilində də öz strukturumu dəyişməmişəm. Lakin vergi siyasəti baş idarəsinin müxtəlif istiqamətlərində çalışmışam. Belə ki, həm vergi məcələsinə dəyişiklik layihələrinin hazırlanmasında, vergi məcələsinin maddələrinin şərh hissəsində, o cümlədən dövlət vergi xidmətinin orta müddətli, uzun müddətli dövrdə fəaliyyət istiqamətlərinin hazırlanmasında. Hər bir işin öz çətinliyi var, amma işini yaxşı bilirsənsə, çətinliklərin də öhdəsindən gəlmək mümkün olur. Biz hansı fəaliyyət sahəsində olmağımızdan asılı olmayaraq çalışmalıyıq ki, dövlətə, vətənə sədaqətlə xidmət edək və bu məsuliyyəti dərk edək və bugünkü gün hətta mən onu deyə bilərəm ki, artıq sizin də gördüyünüz kimi həm müasir standartlara cavab verən dövlət idarə etmə sistemi qurulub, yəni digər özəl sektorlardan belə deyə fərqləndirən bir həm atmosfer yoxdur, həm iş mühiti demək olar ki, tam müasir standartlara cavab verir. O cümlədən işçi və digər rəis münasibəti və əməkdaşlarla davranış münasibəti yüksək səviyyədədir. Odur ki, harda çalışmağınızdan asılı olmayaraq ilk növbədə peşənizin vurğunu olun. Bir balaca səy, bacarıq və dəqiqliyinizlə də işləri rahatlıqla yoluna qoya biləcəksiniz. Hürü Əliyeva, Ceyhun Hüseynli, İTV Xəbər.